Səmir bəy, təbii ki, ilkin olaraq Kəlbəcərdən başlayaq. Çünki Kəlbəcərin atəşə tutulması sabitlikdən sonra yenidən, belə deyim, atəşkəsin pozulması kimi dəyərləndirilə bilər. Çünki sabitlik var idi. Xüsusilə də Soçi görüşündən sonra belə hesab edirdik ki, əslində Ermənistan bu addımlara getməyəcək, amma qarşıda Brüssel görüşü də var. Deməli, müəyyən mənada proqnozlaşdırıla bilinən bir addımdır. Sizin fikrinizcə, Ermənistan nə üçün indiki mərhələdə bu addımları atır? Təbii ki, ikinci Qarabağ savaşından sonraki mərhələdə hər zaman hansısa bir danışıqlara getmişiksə, ondan dərhal sonra adəti üzrə Ermənistan yenə danışıqlar qaydasını pozaraq atəşkəsi pozur və demək olar ki, gərginliyi bir qayda olaraq Ermənistan tərəfindən saxlayır. Yəni, bölgədə sülhün əldə olunmaması üçün nə lazımsa hamısını Ermənistan tərəfi atır addımları və bunun da əslində özünün əsr mahiyyətini ortaya qoymuş olur və indi qarşıdakı dövrdə biz Brüssel görüşünü gözləyirik. Bu Brüssel görüşü bildiyimiz kimi təkcə Ermənistan-Azərbaycan arasında bir danışıq vasitəsi olmayacaq. Həm də bu Rusiya və Qərb ölkələr arasında bir belə deyək, nüfuz məsələsi. Çünki bildiyimiz kimi Brüssel görüşü çıxmamışdan öncə Vladimir Putin, Rusiya prezidenti bir Soçi görüşü təşkil elədi və burada bir görüşün təşkil olunmasına nail oldu. Amma biz o görüşdən əvvəl, yəni 16 noyabrda Kəlbəcərdə yenə də bir gərginliyin şahidi oldu. Təəssüflər olsun ki, bizim 7 hərbi qulluqçumuz şəhid edildi bu həmin gərginliyin nəticəsində. Yəni bu onu göstərir ki, deməli Ermənistan bir qayda olaraq bu atəşkəsi pozmaqla danışıqlar masasına oturmaq istəmir. Ya bunu iki cür qəbul edəmir, ya bunu maraqlı qüvvələr özləri qəsdən vəziyyəti gərginləşdirir, yəni Ermənistan daxilində, hakimiyyət daxilində söhbət həm ordudan gedir, həm siyasi hakimiyyətdən gedir. Olan qüvvələr ki var, hansılar onlar xaricə bağlıdırlar, ya Rusiyaya və yaxud da Qərbə bağlıdırlar, ya onlar qəsdən, bilərəkdən bu vəziyyəti, yəni provokasiyanı gücləndirərək siyasi manipulyasiya edib, belə deyək, sülh danışıqları prosesini gecikdirməyə çalışırlar. Yaxud da ki, bunu Ermənistan özü istəyərək eləyir ki, belə deyək, danışıqlar masasına oturmasın, məsələni daha da uzatsın, özünə lazım olan münbit şəraiti yaradıb sonra masaya otursun. Amma təəssüflə deyək ki, gedən hər gün zaman bu Ermənistanın xeyrinə işləmir. Yəni, bunu açıq şəkildə görürük və Ermənistan istədiyi, nə istəyibsə, ondan geri düşübdür. Elə sonuncu da bu Haqa məhkəməsində Azərbaycanın xeyrinə çıxarılan qərar onu göstərir ki, deməli, hələ də beynəlxalq məhkəmə, ədalət məhkəməsi özünün ədalətini az da olsa qoruya bilibdir və bu barədə artıq qərar çıxardıbdır. Bu onu göstərir ki, deməli, Ermənistanın atdığı addımlar heç də özünə xeyir gətirə bilməyibdir. Təbii ki, söylədiyiniz kimi Ermənistan bu əməllərindən qalmaq istəmir və elə yeni bir xəbər var, onu istəyərdim tamaşaçıların diqqətinə çatdırım, daha sonra isə elə bu istiqamətdə danışacaq. Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində dekabrın 8-i gecə saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi növbəti təxribat nəticəsində hərbi qulluqçumuz əsgər Əliyev Asif Adiloğlu şəhid olub və bu barədə Müdafiə Nazirliyindən məlumat verilib və Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verib səbir diləyir. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən müvafiq tədbirlər nəticəsində qarşı tərəf susturulub və açıqlama verilib ki, baş verən növbəti gərginliyə görə bütün məsuliyyət Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Samir bəy, yenə də şəhidimiz var, yenə də Ermənistan təxribatları davam eləyir. Deməli, Azərbaycan nə qədər danışıqlara getməyə çalışsa da, digər tərəfdən dünən də Paşinyan parlamentdə çıxışı zamanı söylədi ki, 3+3 formatına gediləcək müəyyən bir danışıqların sanki daha yumuşaq açıqlamalar verməyə çalışdı. Amma nəticə ondan ibarətdir ki, Azərbaycan müharibə bitib, qalib gəlib, amma yenə də şəhid verir. Bu, bilirsiniz nəyə göstərir, Sinan xanım? Onu göstərir ki, deməli, Ermənistan daxilində həm siyasi hakimiyyətdə, həm hərbi konjunkturada vəziyyət Paşinyan istədiyi kimi getmir. Yəni, Paşinyana bağlı olmayan qüvvələr çoxdur orada. Xüsusən də Qarabağ klanına bağlı olan qüvvələr çoxdur. Və bu günlərim Paşinyan dünən bu açıqlamanı verir. Bu günlərim bizim hərbi qulluqçumuz insident nəticəsində şəhid edilibsə, demək, bu onu göstərir ki, Paşinyan heç də istədiyini eləyə bilmir.
Məsələ burasındadır ki, orada maraqlı olan qüvvələr vəziyyəti gərginləşdirməklə, yəni Ermənistanda vəziyyəti gərginləşdirmək bir növ əslində bunu acığını bizdən çıxmağa çalışır, belə deyək. Çünki vəziyyət gərginləşdikcə Ermənistan-Azərbaycan arasında insident artır. Və insident artdıqca bizim hərbi qulluqçularımız şəhid edilir. Həmin ərazilərdə deyim olar ki, qeyri-stabillik yaranır və nəticədə heç də biz, nəinki bizim heç region üçün reaksiyon deyil. Qaldı ki, 3 plus 3 formatına gəldikdə, məsələ məlumdur. Gürcüstan da burada razılığa gəlmir, Rusiya ilə vəziyyət Abxaziya və Cənubi Osetiya ilə bağlıdır. Eyni zamanda Ermənistanın özü də tam şəkildə razı deyil. Sadəcə olaraq Paşinyan bu açıqlamanı verir. Hələ bu açıqlama verilibdir. Bunu görə digər ölkələr necə qarşılayacaqdır və hələ o ölkələr üzdə bəlkə də ola bilsin ki, deyirlər ki, biz 3 plus 3 formatdan razıyıq. Amma o, arxa planda, i̇cra. Yəni əsas məsələdə icra işinə gələndə onu eləyirlərmi? Aydın məsələdir. 10 noyabr 2020-ci ildən bu yana başlayanda biz xırda bir detala bura toxunaq ki, Zəngəzur dəhlizinin açılması ilə bağlı məsələ ortaya çıxdı. 11 yanvarda hətta müqavilə də bağlandı yenidən, üç tərəfli kommunikasiyanın açılması ilə bağlı. Hani ortadadır mı? Artıq 3 gündən sonra, 2 gündən sonra yanvar ayına keçid başlayır və az bir vaxtda və ondan sonra artıq belə deyək də bir ili tamam olur. 10 noyabrın artıq ili tamam olubdur. Oca belə deyək, Moskvadakı olan görüşdən də bir il keçir. Ortada bir nəticə yoxdur. Deməli, heç də hətta hər şey deyilən qədər yerinə yetirilmir. Amma bir istəklər var. Görünür ki, arxa cəhbədə, arxa planda o istəkləri yerinə yetirməyə çalışırlar. Və Sergey Lavrov, Rusiyanın Xarici İşlər Naziri, Ermənistanlı həmkarı ilə, Ararat Mirzayanla da telefonla danışıb və ATƏT-in Minsk qrupunun həmsədrləri çərçivəsində bu məsələlər nizamlanmalıdır fikri irəli sürülüb. Biz bu müddət ərzində hər zaman söyləmişik əslində, 30 ilə yaxın müddət ərzində ATƏT-in Minsk qrupunun fəaliyyətsizliyi dəfələrlə tənqid olunub. Amma indiki mərhələdə kifayət qədər geniş şəkildə yenə də müzakirəyə çıxarılır, yenə də gündəmə gətirilir. Yenə də biz hər hansı bir nəticə əldə edə biləcəyimiz, sabitliyin pozulması da onu göstərir ki, əslində heç bir tərəf burada kifayət qədər effektiv bir nəticə ortaya qoya bilmir. Stokholmda bununla bağlı müzakirələr getdi və hətta Türkiyənin Xarici İşlər Naziri cənab Mövlud Çavuşoğlu da bu məsələyə toxundu və ATƏT məsələsini ortaya gətirdi. Amma bizim üçün də xoş olar, olsun. Amma nə form olmalıdır? Format dəyişməlidir. Həmin format ki, var üçlü format, olmalıdır dörtlü format və yaxud da daha çox orada dövlət təmsil olunmalıdır. Yəni, burada Azərbaycanın marağını da təmsil edən dövlətlər olmalıdır ki, məsələ tam belə deyək də, balansla aparılsın. Və bu günlərim təsəvvür edin, 3 dənə dövlət, ATƏT-in Minsk qrupunun həmsədri, Fransadır, Rusiyada ABŞ-dır. Bunların üçündə də erməni lobisi ən güclü səviyyədə təmsil olunur və belə deyək də, siyasi hakimiyyətə bu və ya digər formada təsir etmək imkanına malikdir. Hər nə qədər bunu özləri gizlətməyə çalışsalar da belə. Hərçənd ki, Fransa gizlətmir, bunu açıq şəkildə göstərir və Macron elə 44 günlük 2-ci Qarabağ savaşı ərzində və ondan sonraki mərhələdə açıq şəkildə dəstək verir Ermənistana. Baxmayaraq ki, hələ də ATƏT-in Minsk qrupunun həmsədridir. Təbii, bizim üçün hələ ki, ATƏT-in Minsk qrupunun fəaliyyəti dondurulubdur. Bizim üçün önəmli deyil. Çünki onun bir perspektivi yoxdur və 30 ilə yaxın müddətdə olmadı. Və inanmıram ki, bundan sonra da hər hansı bir ciddi dəyişiklik ola, əgər üçlü formata davam eləyərsə. Hə, dördlü formata keçərsə, Türkiyə ora daxil olarsa, o zaman hansısa məsələ ilə bağlı bir ciddi addım atıla bilər. Qaldı ki, burada bizim üçün önəmli nədir? İki məsələ var. Bir, sərhədlərin delimitasiya və demarkasiya işlərinin aparılması. İki, sülh prosesinə gedən yolun açılması. Düzdürmü? Bu birinci mərhələ delimitasiya və demarkasiya işlərinin aparılmasına bağlı bir razılıq əldə olunubdur. İndi o delimitasiya və demarkasiya işlərinin nə forma aparacaq, o artıq gedişdə, yəni proses ərzində biz bilə biləcəyik. Amma sülh məsələsinə gələcək, burada çox məsələlər var. Burada dövlətlərin bir-birinə razı bütövlüyünün tanıması söhbəti var. Ermənistanın soyqırım iddiasından əl çəkməsi Türkiyəyə qarşı, ərazi iddialarından əl çəkməsi söhbəti var. Yəni bu məsələlər həllini tapmamış, sülh prosesində danışmaq absurd bir məsələdir. Və hesab edirəm ki, bunun üçün də bir neçə ay, bəlkə də bir neçə il lazımdır. Biz də bunu əldə eləmək üçün müəyyən bir diplomatik gedişlər eləməliyik. Və hesab edirəm ki, bunu etmək üçün də ən yaxşı, optimal variant ki, ortaya gətirirlər ATƏT-in Minsk qrup məsələsini, buyursunlar eləsinlər. O zaman üçlü yox, dörtlü format olsun. Həmin o format çərçivəsində müzakirələr aparsınlar və nəticə də ona görə çıxarılsın. Amma indiki vəziyyətdə yoxsa üçlü formatdır. Gəlirlər, gedirlər, gəlirlər, gedirlər. Yəni 28 ildə eyni vəziyyət oldu. Nəticə də olmadı. Axırda yenə də Azərbaycan BMT-nin 4 qətnaməsini özü yerinə yetirməli oldu. Bunu göstərir ki, deməli, onlar üçün maraqlı deyil. Onlar üçün münaqişənin uzadılması, qeyri-stabilliyin saxlanılması
və mümkün qədər vəziyyətdən özlərini xeyrinə istifadə etmək lazımdır. Təbii ki, Cənubi Qafqazda möhkəmləmək istəyən müxtəlif ölkələr bəzi hallarda bu sabitliyin də əslində qorunmasının tərəfdarı olmurlar. Biz zaman-zaman bunu da şahid olmuşuq. Bir daha tamaşaçılarımızın diqqətinə çatdıraq ki, Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində dekabrın 8-i gecə saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi növbəti təxribat nəticəsində hərbi qulluqçumuz əsgər Əliyev Asif Adil oğlu şəhid olub və bu barədə məlumat müdafiə Nazirliyindən verilib. Samir bəy, davam eləyək. Xüsusilə də nəzərə alsaq ki, Ermənistan davamlı şəkildə əslində iddia eləməyə çalışır ki, güya Azərbaycan Ermənistan torpaqlarına müəyyən hücum həyata keçirir və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını da bu məsələyə cəlb eləmək istəyir. Amma təşkilatın daxilində olan ölkələr də dəfələrlə belə deyim, sabitliyini qoruyub və öz səssizliklərini qoruyublar və söyləyiblər ki, biz indiki mərhələdə məsələyə hər hansı bir formada müdaxilə eləyə bilmərik. Nəzərə alsaq ki, elə bu günlərdə də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının iclası keçirilir. Sizcə Ermənistanın hər hansı bir iddiası təmin oluna bilərmi? Təbii ki, onlar yəni söhbət KTMT-dən gedir. Onların bu məsələyə müdaxiləsi mümkün deyil. Heç ola da bilməz. Baxın, bir neçə gün öncə keçmiş KTMT-nin rəhbəri Nikolay Barcuciyev bir açıqlama verib, bildirib ki, KTMT bu məsələyə qoşula bilməz və bu Ermənistan və Azərbaycan arasında belə deyək, Qarabağda gedən proseslərdir. Yəni, bu onu göstərir ki, həmin Barcuciyev 2016-cı il aprel ayında ifadə söyləmişdi ki, müharibə Dağlıq Qarabağ Respublikası ərazisində gedir və onu deyəndən sonra Azərbaycanın təkidi ilə Barcuciyev vəzifəsindən alındı. Alındı və yerinə indiki stansiyal zas əvəz elədi və o indi idarə edir, belə deyək, həmin qurumda işləri. Məsələ bundan ibarətdir ki, yəni KTMT belə bu məsələdə ehtiyatlı olmağa çalışır. Çünki KTMT-nin üzvü olan dövlətlər, Belarusiyadır, Qazaxıstandır, hələ ən yaxşı halda deyirəm, Qırğızıstandır, bunlar belə deyək, Azərbaycanla münasibətləri normal olan, hətta yaxşı vəziyyətdə olan bir dövlətlərdir. Belarusiyanın özü açıq şəkildə Aleksandr Lukaşenko bildirir ki, Azərbaycanla bizim münasibətlərimiz yaxşıdır. Biz yəni açıq şəkildə onu bildirmək istəyir ki, biz Ermənistana görə Azərbaycanla münasibətləri pozmaq istəmirik. Digər tərəfdən Qazaxıstan olsun. Qazaxıstan özü həm qardaş dövlətdir, türk dili dövlətdir, eyni zamanda Azərbaycanın münasibətləri çox yaxşıdır və həm də Azərbaycanın bu və ya digər şəkildə dəstək verən dövlətlərdən biridir. Yəni, təkcə KTMT varsa Rusiya bildiyini eləyə bilər və yaxud da Ermənistan ondan tələb eləyib, kimsə gətirə bilər bura. O mümkün deyil. Onların öhdəliyi nədəndir, Burad Çinar xanım? Burada Ermənistanın ərazisində hücum olunarsa. Məsələ burasındadır ki, hələ heç Ermənistanın əraziləri də müəyyən edilməyibdir. Bir dövlətin ki, 100 ilə yaxındır hələ ərazi bilinmir. Elə oradan torpaq oğuramaq istəyir, buradan oğuramaq istəyir və məsələni uzatmağa çalışır. İndi siz təsəvvür edin, bunlar əgər gəlib burada, belə deyək də, KTMT gəlib Ermənistanı müdafiə eləmək istəsə, soruşmayacaqdım ki, sənin ərazilərin hardan keçir, biz harada durmalıyıq, onu deməlidir. Deməli, bu ərazi yoxdur hələ ortada. Sərhədlərin delimitasiya və demarkasiya işləri aparılmalıdır, nəticə əldə olunmalıdır. Əgər ondan sonra Azərbaycan ona qarşı bir aqresiya göstərərsə, ki göstərən deyil onsuz da, yəni Azərbaycan öz sərhədləri daxilində öz suverenini qorumağa çalışır, o zaman KTMT qarışa bilər. Və ona görə də hər dəfə Ermənistan müraciət eləyir, KTMT üz çevirir. Ermənistan müraciət eləyir, KTMT üz çevirir. Yəni bu forma davam eləyəcək. Yəni, bundan sonra da gözləmək olar ki, dəfələrlə də Ermənistan yenə müraciət eləyir. Çünki 2-ci Qarabağ savaş dövründə olubdu bu şey. Üzünə qapını bağlayıblar ki, yəni bu bizim işimiz deyil. Çünki bu müharibə Azərbaycan arasında gedir. Axır oktyabr ayının səhv etmirəmsə 23-də 2020-ci ildə Putin müsahibə verərkən açıqladı ki, müharibə Azərbaycan arasında gedir. Biz ora KTMT çərçivəsində və hər hansı formada müdaxilə eləyə bilmərik. Yəni bu onu göstərdi ki, açıqca Paşinyana bildirdi ki, Paşinyan hakimiyyətə Ermənistana bildirdi ki, yəni biz bu müharibəyə qoşulmaqla özümüzü bəlaya salmış olarıq. Yəni bunu Rusiya hər halda Ermənistandan fərqli olaraq biraz düşünən dövlətdir, onu başa düşür və vəziyyətini də başa düşür. Regional, geostrateji və geosiyasi maraqları da nəzərə alıb bu addımları atır.